Qarabağdakı dırnaqarası humanitar fəlakətlə bağlı məsələ logistik yox, ideoloji təbliğat xarakterlidir. Bunu siyasi ekspert Oleq Kuznetsov bildirdi. Onun fikrincə beynəlxalq aləmdə Qarabağla Ermənistanı dırnaqarası Laçın dəhlizi kimi tanınan yoldan başqa daha 3 magistral birləşdirir. Lakin məqsədli şəkildə həmin yollardan heç biri gündəmə gətirilmir. Dırnaqarası Laçın dəhlizi termininin tarixinə toxunan ekspert bu məsələnin 1994-cü ildəki Bişkek prosesi çərçivəsində aktuallaşdığını vurğuladı. Onu da əlavə etdi ki, Ermənistan tərəfinin dırnaqarası humanitar fəlakət adlı saxta şousu ideoloji təbliğat vasitəsindən başqa bir şey deyil. Belə olan halda məsələnin siyasi tərəfi nəqliyyat logistika məsələsi ilə müqayisədə daha çox önə çıxır. BMT-dəki müzakirələrə gəlincə onların heç bir əhəmiyyəti yoxdur. Çünki şuranın gündəminə gətirilən beynəlxalq səviyyəli digər məsələlər hələ də öz həllini tapmayıb. Nümunə üçün Fələstin, İsrail və Rusiya-Ukrayna münaqişəsini deyirəm. Ukraynadakı mülki əhalinin humanitar problemləri öz ambisiyalarına haqq qazandırmaq istəyən dövlətlərdən heç kimi narahat etmir. Sadəcə ehtimal etmək olar ki, sözü gedən dinləmələrdə bəzi dövlətlər Azərbaycana siyasi psixoloji təzyiq göstərə bilərlər. Bu təzyiqlərin isə hüquqi də daxil olmaqla heç bir perspektivi yoxdur. Seriozni međunarodno pravovoj i međunarodno politički perspektive.